Döyüşmək üçün bircə ruh lazımdır, mən elə deyirəm. Döyüşçü ruhu hər insanda olmur. Heç hiss etmədim, hiss etməzdim ki, axın zəfə yola salıram. Dedim elə yaşayınca, bir gün gələdə hesabata hazır ol. Atamız sağdır, amma bizim atamızdır. Varı qoxulu o yollar, o yollar. Belə istə ki, məsəl üçün, o ölməyib hələ də döyüşür. Deyilə söz çoxdur. Niyə getdin deyə bilməsin, heç vaxt. Evet, insan sevir, insan uğursu, hamı qışqırır. Artıq Raquf gətirir. Əvvəlki sevinci bağladım həyatını. Bitti, özümü unutdum.